Şahım Qara Yusuf vəfat edib. Aha, artıq Azərbaycanda bizə dirənən heç kəs qalmadı. Qara Yusufun ölümündən sonra Şahrux heç bir problem yaşamadan Azərbaycanı ələ keçirdəcəyini düşünürdü. Amma Qara Yusufun oğlu Qara İskəndər dövləti yenidən bərpa etmək üçün qoşun toplamağa başladı. İskəndər inatkar olsa da, atası Qara Yusuf kimi qətiyyətli və siyasətçi deyildi. Şahım Qara İskəndər Təbrizə ələ keçirdi. İmkan vermirlər, rahatlığına biz sevinək. Qoşunu hazırlayın. Teymuri Şahrux Qara İskəndərin fəaliyyətlərindən xəbər tutan kimi 200 minlik qoşunla Azərbaycanın üzərinə yeridi. Və 1421-ci ildə Alaşkert düzündəki döyüşdə Qara İskəndər məğlub oldu. O, canını qurtarmaq üçün döyüş meydanından qaçdı. Problemin həll olunduğunu düşünən Şahrux daha sonra Herata qayıtdı. Hə, şükür bu qara qoyunlar da belə həll oldu. Əmir, Təbrizdən qasid var. Çağır gəlsin. İskəndər yenə Təbrizi tutub. Nə istəyirsiniz lan siz məndən? Hə? Nərdəyim oğlum mən? Psikopat mı görmək istiyorsun? Şahrux 1429-cu ildə 100 minlik qoşunla ikinci dəfə Azərbaycana yürüş etdi. Qara İskəndər onu Səlmas adlı məntəqədə qarşıladı. Ordu sayının qeyri-bərabər olması səbəbindən Qara İskəndər yenə məğlub edildi və qaçdı. Şahrux Qara Yusufun ən kiçik oğlu Əbu Səidi 1430-cu ildə taxta otuzdurub, özü Herata qayıtdı. Hə, Əbu Səidi taxta otuzdurmaq yaxşı fikir idi vəzir. Qardaşı ilə bir-birlərini yeyərlər orada. Eynən, çox yerində bir qərar idi qibləyə aləm. Aha, bir də Təbrizdən qasid var. Hə, yəqin Əbu Səidi İskəndəri tutub. Çağır gəlsin. Əmir, İskəndər Əbu Səidi öldürüb Təbrizi yenə ələ keçirdi. Delirtdin lan beni! Lan beni delirtdin! Şahrux 1435-ci ildə 3-cü dəfə Azərbaycanın üzərinə yürüş etdi. Qara İskəndər isə Təbrizi tutduqdan sonra hakimiyyətini güçləndirmək üçün Şirvanı yağmaladı. Şirvanşah İbrahimi Mahmudabad qalasında mühasirəyə aldı. Şirvanşah İbrahim Qarayuluq Osman və Şahruxdan yardım istədi. Şahrux, Qarayuluq Osman və Şirvanşahın birləşmiş qüvvələri Qara İskəndəri yenidən məğlubiyyətə uğratdı və İskəndər yenə qaçdı. İskəndəri ələ keçirdə bilməyən Şahrux Qara Yusufun oğlu Cahanşahı bir dəqiqə. Bəs Cahanşah kimdir? Cahanşah Qara Yusufun övladları arasında ən çox atasına bənzəyən idi. Uşaqlıqdan atasının yanında döyüşlərdə iştirak etmişdi. Sərkərdəlik qabiliyyəti ilə yanaşı çox güclü siyasətçi idi. Həmsinin dinə, sənətə çox bağlı xarakteri onu mərhəmətli bir hökmdar etmişdi. Şair ruhu var idi. Həqiqi təxəllüsü ilə şeirlər yazırdı. Bir sözlə Qara Yusufun həqiqi varisi idi. Şahrux Cahanşaha taxta otuzdurdu və onun hakimiyyətini tanıdı. Amma Şahrux getdikdən sonra Qara İskəndər yenə qayıdıb Cahanşahla döyüşə girdi və yenə məğlub oldu. Amma bu dəfə qaça bilmədi. Cahanşah onu Əlincə qalasında mühasirəyə aldı. Bax qardaş, indiyə kimi sənə dinməmişəm. Dövlətin zayn çıxartmısan. Gəl əyri oturaq düz danışaq. Bax düz nədir? Bax düz nə deyirlər? Saniyə, dəqiqə, saat, düzdür? Hə. Bax saat neçədir ki? Səndə neçədir? 2-yə qalıb. Sən saatın səhvdir. Anana küfür etsəm anam benim anam, babana küfür etsəm babam benim babam. Sən neyin peşindəsin lan? Hə? Qalada müdafiə olunan Qara İskəndər oğlu Şah Qubad tərəfindən qətlə yetirildi. Şah Qubad Cahanşaha təslim olsa da, Cahanşah atasına xeyri olmayandan bizə nə xeyri olacaq deyib Şah qulunu edam etdirdi. Daha sonra hakimiyyətini gücləndirmək üçün 1440-cı ildə Gürcüstana yürüş etdi. Tiflis və civarını yağmaladı. 1441-ci ildə isə Təbrizdəki hürufiləri edam etdirdi. Cahanşahın olmamasından istifadə edən güclülər üsyan qaldırdı. Bunu eşidən Cahanşah güclülər üzərinə təzədən yürüş etdi. Elə həmin il Bağdadı da ələ keçirtdi. Daha sonra Həmədan, Qəzvin və Dərgüzünü ələ keçirtdi və oğlu Pirbudağı burada hakim təyin etdi. Bununla da Qara Yusufun tutduğu bütün torpaqları birləşdirmiş oldu. Elə bu ərəfələrdə Sultan Şahruxun ölümü nəticəsində Teymurilərdə taxt çəkişmələri başladı. Bundan istifadə edən Cahanşah 1452-ci ildə Rey, İsfahan və Kirmanı öz idarəsi altına aldı. 1453-cü ildə Astarabad, Əcəm İraqı və digər Fars vilayətlərini ələ keçirtdi. Siyasi vəziyyətin qarqonların xeyrinə olmasından məharətlə istifadə edən Cahanşah 1457-ci ildə Xorasanı, 1458-ci ildə isə Teymurilərin paytaxtı olan Heratı ələ keçirtdi. Bununla da Azərbaycan, Ermənistan, Gürcüstanın bir hissəsi və bütün İraq və İraqa hakim olan Qaraqoyunlu hökmdarı Cahanşah İslam dünyasının ən qüdrətli hökmdarlarından biri halına gəlmişdi. Cahanşah dövləti böyütsə də, feodal çəkişmələri və hərc məcliyin qarşısını ala bilməmişdi. Bundan əlavə Cahanşahın sədaqətsiz oğulları ilə başı dərddə idi. Pirbudaq Cahanşahın böyük oğlu Mirzə Məhəmədi daha çox sevdiyini və Pirbudağa qarşı laqeydsiz olduğunu düşündüyündən üsyan qaldırdı. Xoşbaxtlığım, xoşbaxtlıqdan... Şahım Şahsadə Pirbudaq Bağdadda üsyan qaldırıb. Mənim bu yaxınlarımdan çəkdiyim nədə ki, hazırlaşın Bağdada gedirik. Cahanşah Bağdada gəlib üsyanı yatırdı və oğlunun canını bağışladı. Xoşbaxtlıq, Mehdər babam, xoşbaxtlıqdan... Şahım, bu dəfə də Şəhzadə Həsən Əli üsyan qaldırıb. Hə, birini bağışladıq deyə sonra birisi qudur deyə. Qoşunu hazırlayın yenə.
Bu zaman digər oğlu Həsən Əli üsyan qaldırdı. Cahanşah onu da məğlub etdi. Lakin Həsən Əli qaçmağı bacardı. Cahanşahın olmamasından istifadə edən Pirbudaq yenidən üsyan etdi. Xoşbaxtlıq, xoşbaxtlıqdan. Şahım Pirbudaq yenə Bağdatda üsyan qaldırıb. Qoymirlar, dana qoymirlar, iki dənə qafiyyətə bax, qandırıca yazaq, qoymirlar. Pirbudağın yenidən üsyan qaldırdığımı eşidən Həsən Əli qaçıb Pirbudağa qoşuldu. Cahanşah 1464-cü ildə Bağdadı mühasirəyə aldı. Nədən? Nədən beni hiç sevmedin? Nədən baba? İçsin də ondan. Bax şu babana yaptığına. Cahanşah Pirbudağı yenə bağışlasa da, özünə suiqəst düzənləndiyini eşitdikdə Pirbudağı edam etdirdi. Həsən Əlini isə Təbrizə yola düşən zaman Mako qalasında zindana saldı. Tez bir zamanda böyük bir imperiyaya çevrilməsinə baxmayaraq, xarici siyasətdə Teymuri və Osmanlı ilə münasibətlər yaxşı idi. Yeganə ciddi problemi isə Ağqoyunlular idi. Qədim dövrlərdən bəri qan düşmənçilikləri olan bu iki türk qəbiləsi demək olar ki, hər dönəmdə bir-birləri ilə mübarizə aparmışdı. Əksər döyüşlərdə Qaraqoyunluların qalib gəlməsi və yaxın zamanda Qarayuluq Osman ölümü Cahanşahı arxayınlaşdırmışdı. O artıq Ağqoyunluları ciddiyə almırdı. Amma Ağqoyunluların içindən elə bir lider çıxdı ki, bütün tarazlığı dəyişdirmək gücünə və bacarığına sahib idi. Hələ heç kəsin tanımadığı o kəs Həsən bəy idi. Çox ağıllı, siyasətçi, tədbirli və cəsur olan bu türk bəyi, bir dəqiqə, bu başqa videodur. Amma deyəsən az da olsa bəhs etməliyəm. Qarayuluq Osmanın ölümündən sonra Ağqoyunlu bəyliyində qarışıqlıq yarandı. Bu mücadilədə Ağqoyunluların başına Həsən bəyin keçməsi ilə yeni bir dönəm başladı. O 1457-ci ildə qardaşını və Cahanşahın göndərdiyi birliklərə məğlub etdi. Sərhədində gedərək güclənən qədim düşmanı Ağqoyunlular Cahanşah tərəfindən diqqətlicə izlənirdi. Və getdikcə Ağqoyunluların daha da güclənməsinin Qaraqoyunlular üçün bir təhdid olduğunu çox yaxşı bilirdi. Buna görə Cahanşah 15 may 1467-ci ildə bu təhdidi tamamen aradan qaldırmaq üçün Təbrizdən Diyarbəkirə doğru yola çıxdı. Cahanşah Həsən bəyin qarşısına çıxmağa cəsarət edə bilməyəcəyini düşündüyündən Ağqoyunluları ciddiyə almırdı və səfər əsnasında əyləncələr düzənləyirdi. Xoy şəhəri yaxınlığında əyləncə ilə vaxt keçirərkən Həsən bəyin 12 min ordu ilə Diyarbəkirdən yola çıxdığı xəbərini aldı. Bunu eşidən Cahanşah nə etməli olduğu ilə bağlı məşvərət topladı. Qaraqoyunlu əmirləri qışın qarın çoxluğu, havanın soyuğluğunu nəzərə alıb, qışı Azərbaycanda keçirdərək baharda Həsən bəyin üzərinə səfərə çıxılmasını tövsiyə etdilər. Bu qərarı uyğun görən Cahanşah bəylərinin Ərçişdə qışlamalarına icazə verdi. Özü isə şimala yönəldi. Bu əsnada Həsən bəyin qüvvələrinin onu təqib edə biləcəyi düşünülmədiyindən ətrafa öncü birliklər göndərilməmişdi. Ərzurumda qışlamağı düşünən Cahanşah ağırlıqları öncədən göndərmişdi. Satırını Bingöl ilə Qığı arasındakı sancaq altı yerdə qurdurmuş olan Cahanşahın yanında sadəcə şəxsi qoruması, bəyləri, boynəşərləri və oğulları var idi və yenə əyləncə ilə vaxt keçirdirdi. Tiz rəftar olanın payinə damən dolaşır. Bəh-bəh, yaxşı şeydir Sultan baba. Şahım, Uzun Həsən böyük ordu ilə üstümüzə doğru gəlir. Uzun Həsən? Bəli, şahım. Bismillahirrahmanirrahim, əlhamdülillah. Bu nə inir? Deyəsən Fatih oxuyur, şahım. Noyabrın 11-i 1467-ci ildə Qaraqoyunluları təqib etdirən Həsən bəy yanına aldığı 6 minlik ordu ilə Cahanşahın ordugahına hücum etdi. Həsən bəy əvvəldən Cahanşahın qaça biləcəyi bütün yerləri tutmuşdu. Qaraqoyunlular Ağqoyunluların onları mühasirəyə aldıqlarını başa düşdükdə artıq çox gec idi. Cahanşah, Qaraqoyunlu bəyləri, nökərlər və iki Qaraqoyunlu şəhzadəsi Ağqoyunlu birlikləri ilə bütün güclərlə döyüşsələr də müvəffəq ola bilmədilər. Məhəmməd Mirzə ilə Yusuf Mirzə əsir alındı. Cahanşah döyüş meydanında öldürüldü. Və böyük Qaraqoyunlu sultanının, şairinin və dövrünün görkəmli siyasi xadimlərindən biri olan Cahanşahın sərnaməsi də beləcə bitdi. Onun hakimiyyəti dövründə Qaraqoyunlu dövləti öz zirvəsini yaşadı. Dövlətin sərhədləri Dərbənddən İran körfəzinə, Diyarbəkirdən Xorasana qədər uzanırdı. Lakin Cahanşahın bu qəfil ölümü dövlətin sonunu hazırladı və yeni bir türk dövlətinin təməllərini atdı. Videonu bəyənib, ürək bildirib, kanala abunə olmağı unutmayın. Təşəkkürlər.